Respublikamızda həyata keçirilən iri infrastruktur layihələrindən biri də 2013-cü ildə Bakıda gəmi qayırma zavodunun istismara verilməsi oldu. Qaradağ rayonu ərazisində Bakı-Astara magistral yolunun 25-ci kilometrliyində inşa edilən zavod, Xəzər dənizində ən müasir tələblərə cavab verən istənilən növ müxtəlif təyinatlı gəmilərin tikintisi, təmiri və ümumilikdə dəniz mühəndisliyi işlərinin yerinə yetirilməsi istiqamətində fəaliyyət göstərir. Müəssisənin ümumi ərazisi 72 hektardır. Zavodun tikintisi və istismar işlərinin həyata keçirilməsi məqsədilə Azərbaycan Dövlət Neft Şirkəti, Azərbaycan İnvestisiya Şirkəti və Singapurun Keppel Offshore & Marine şirkəti tərəfindən Bakı Gəmi Qayırma Zavodu Məhdud Məsuliyyətli Cəmiyyət birgə müəssisəsi yaradılıb. Burada əsas payçı olan Azərbaycan Dövlət Neft Şirkəti zavodda 65% paya malikdir. Zavodun 25% payını Azərbaycan İnvestisiya Şirkəti, 10% nə isə Singapurun Keppel Zavodu sahibliyi edir. 2 ildən az bir müddətdir fəaliyyət göstərməsinə baxmayaraq zavod Şahdəniz layihəsi ilə bağlı bir sıra işlər həyata keçirib. Gəmi təmirində İsrafil Hüseynov gəmisi, bu sualtı bor çəkmə gəmisidir. Yəni Xəzər dənizində yeganə gəmidir. Artıq təmir edilmiş və BP şirkətinə təhvil verilmişdir. Layihəmiz təmir layihələrdən biri Azərbaycan Bərə gəmisidir. Artıq çoxdan təmir olunmuşdur. Hal-hazırda böyük layihələrdən biri, təmir layihələrindən biri Tofiq İsmayılov gəmisidir. Zavodda Xəzər dəniz gəmiçiliyinin sifarişi əsasında 3 ədəd sərnişin gəmisinin tikintisi də uğurla aparılır. 80 nəfərlik sərnişin üçün nəzərdə tutulan gəmilər neftçiləri neft daşlarına daşımaq üçün nəzərdə tutulub. Zavodun bu günə kimi həyata keçirdiyi ən böyük layihə isə Şahdəniz 2 layihəsinə səfərbər olunacaq Xankəndi gəmisinin tikintisidir. Bu gəminin ümumi uzunluğu 155 metr, eni 32 metr olacaqdır və gəmi 900 ton yük qaldırma qabiliyyətinə malik kranla, dalğıc işlərini həyata keçirmək sistemlərlə, DP3 sisteminə malik olacaqdır. Gəmidə 175 nəfərlik yaşayış kabinləri nəzərdə tutulub. Əsasən gənc mütəxəssislərin cəlb olunduğu zavodda 800 nəfər işçi çalışır. Gənclər işə qəbul olunduqdan sonra Singapura 6 aylıq kurs keçməyə göndərilir. Bugünə kimi 30-a yaxın mütəxəssis Singapurun gəmi qayırma təcrübəsindən yararlanıb. Zavodun işçilərinin 90% yerli, 10% isə xarici mütəxəssislərdən ibarətdir. Zavodda bütün avadanlıqları idarə edən operatorlar yerli mütəxəssislərdir. Gəmi qayırma zavodunda inşa edilən layihələr mühəndis departamentində hazırlanıb. Burada layihə hazırlayan mühəndislərdən Nərmin Rüstəmova Fransada dəniz memarlığı üzrə magistr dərəcəsini almış yeganə azərbaycanlıdır. Düzdür, bir gəminin layihəsi bir nəfərlə verilmir. Yəni, bu bir qrup işi olmalıdır və ona görə də mən inanıram ki, bizim gənc mütəxəssislərimiz yavaş-yavaş öyrənib, püxtələşib bu zavoda gəlib, hamımız bir yerdə artıq öz şəxsi bizim zavodumuza məhsus olan layihələri verəcəyim. Gördüyünüz bu qurğu Dədə Qorqud yarımdalma qazma qurğusudur. Gəmi təmirdən sonra Şahdəniz 2-yə cəlb olunacaq. Gəmi qayırma zavodu ən müasir texnoloji avadanlıqlarla təchiz olunub. Məlumat üçün bildirək ki, buradakı bəzi texniki avadanlıqlardan zavodun tərəfdaşlarından olan Singapurun gəmi qayırma zavodunda quraşdırılmayıb. Zavodun istehsal prosesində metal kəsmə, profil əymə, lövhə əymə, 3D boru kəsmə, rəqəmsal avadanlığı kimi müasir texnoloji vasitələrdən istifadə olunur. Bura zavodun metal quraşdırma sexidir. Hazırda bu sexdə Xankəndi gəmisinin tikinti işləri aparılır. Polad lövhələr və profillər bir neçə mərhələdən ibarət təmizlənmə prosesindən keçir, xüsusi boya ilə astarlanır və kranlar vasitəsilə elektron proqramlı rəqəmsal metal kəsmə maşınlarının platformalarına yüklənir. Maşınlarda polad lövhələr və profillərdən gəminin gövdə konstruksiyasının elementləri işlənərək kəsilib hazırlanır. Boru kəsmə sexində də işlər intensiv olaraq davam edir. Burada müxtəlif ölçülü borular kəsilir, bəzilərində isə qaynaq işləri həyata keçirilir. Zavodun ərazisində hazır gəmiləri suya salmaq, o cümlədən təmir ediləcək gəmiləri sahildə hazırlanan sahəyə qaldırmaq və təmirdən sonra suya salmaq üçün uzunluğuna görə Xəzər dənizində ən böyük üzən tərsanə də tikilib.
Qeyd edək ki, Bakı gəmi qayırma zavodu ildə 25 min ton metal konstruksiya istehsal etmək gücünə malikdir. İstehsal imkanlarına görə Xəzər dənizi hövzəsində analoqu olmayan bu müəssisədə ildə 15 min ton yük götürmə qabiliyyəti olan 4 və ya 70 min ton yük götürmə qabiliyyəti olan 2 tanker və 4 özül təchizat gəmisi dikmək, müxtəlif təyinatlı 80-100 gəmini təmir etmək mümkündür.